Valla səsim tutulsa da bu yeni ətir kolleksiyamı sizlərə çəkəcəm. Bu ətirlər xüsusi olaraq çox sevirəm. Gül qoxulu, vişnə qoxulu ətirlərdir. O Figü Sensuella mənim sevdiyim ətirdir. Bu köhnə qablaşdırma idi. İndi onun baxın bu yeni qablaşdırması. Nə qədər fərq var ya qablaşdırmalarda. Gözəldir də bunlar, gözəl. Və bu da çox qəşəngdir qızlar. Bu ətir də sərin ətirdir. Bu ətir amma biraz biraz yox, çox Today ətrinə oxşayır. Bu yenə Today ətridir. Və bu belə, bu aşağısı. Bu da bürcümə görədir. Şir bürcü olduğuma görə mən bunu seçmişəm. Bu da qəşəng ətirdir. Bir dənə bəy ətri var, bir dənə. Başı yoxdur onun da. Kişilər özlərini almalıdırlar. Mən özümə alıram. Hamısı mənim ətirlərimdir. Bunun gözəlliyinə baxın. Ay Allah, qara, bu rəng. Ay Allah, buna bax. Çox qəşəngdir mənim ətirlərim. Mənim seçimim, zövqüm çox gözəldir.